Unutkanlıq və yaddaşsızlıq müasir dövrümüzdə hər kəsin problemlərindən birinə çevrilib. Bu əvvəllər sadəcə yaşı çox olan insanlarda rast gəlinirdisə, indi hətta gənc və ya yeniyetmələrdə də yaddaş problemi müşahidə edilir. Travmatoloq Nahid Məhərrəmov deyir ki, bu problemi iki cür fərqləndirmək olar. Birincisi, beyində hər hansı xəstəlik olduqda, vitamin çatışmazlığı və ya yaşlılıq zamanı yaranan sağlamlıqla bağlı olan vəziyyət, ikincisi də gərgin iş rejimi, stres kimi amillərin yol açdığı yuxusuzluq, unutkanlıq, yaddaş və diqqət zəifliyi kimi problemlərin əsas mənbəyidir. Bəzən rastlanır ki, insan əlindəki telefonu hara qoyduğunu bilmir və yaxud da ki, əşyanı hara 5 dəqiqə öncə qoyduğu əşyanı xatırlaya bilmir. Bunlar hamısı iş yüküdür, gərginlikdir, stresdir və bu adamlar gənc olmasına baxmayaraq yaddaş problemi yaranır. Bu insanlar bir mənalı şəkildə rejimə əməl etməlidirlər, vaxtlı-vaxtında gündə 3 dəfə yeməlidirlər və normal bir şəkildə fəsil meyvələrindən istifadə etməlidirlər, qidaları, tərəvəzləri bolluca artırmalıdırlar, mayeni vaxtında qəbul etməlidirlər və iş yükünü azaltmalıdırlar. Həkimin də qeyd elədiyi kimi, qidalanma çox vacibdir. Zehni qabiliyyətimizin inkişafı üçün bol miqdarda su içməyimizi tövsiyə edirlər, çünki su beynin normal funksiyasının bərpa olunmasında mühüm rol oynayır. Bununla yanaşı yüksək qida dəyərinə malik olan çərəz və toxumların, həmçinin yumurtanın da istifadəsi məsləhətdir. Meyvə və tərəvəzlərin istehlakı vacibdir, çünki meyvə və tərəvəzlər yüksək miqdarda vitamin, mineral ehtiva edirlər və xüsusilə də burada qırmızı çuğundur, badımcan, eləcə də tünd yaşıl rəngli tərəvəzlər, o cümlədən alma istehlakı vacibdir. Bununla yanaşı balıq məhsullarının istehlakı məsləhət görülür. Sonra ispanaq olduqca zəngin vitamin, antioksidan və liflərə malikdir. Hansı ki, o tərkibindəki bu önəmli birləşmələr sinir sisteminə sakinləşdirici təsir göstərir və eyni şəkildə zehni qabiliyyətin inkişafına müsbət təsir göstərir. Sadalanan qidalarla yanaşı hər gün balanslı səhər yeməyi də beynin fəaliyyətini gücləndirir. Faydalı səhər yeməyi xüsusilə də məktəb yaşlı uşaqların inkişafına və sağlamlığına əhəmiyyətli dərəcədə təsir göstərir ki, bu da onların yaddaş və düşünmə qabiliyyətini yaxşılaşdırır və biliyin qavranılmasına kömək eləyir.